Qızılbaşlar Səfəvi dövlətinin ən başından bəri ordunun onurğasını təşkil etmişdirlər və eyni zamanda hökumətdə bir çox vəzifədə idilər. Nəticə olaraq xanədanlığın ilk günlərində aktiv güc Qızılbaşların əlində idi və şahları çox zaman gücsüz hala salırdılar. Şah Abbas onların gücünü balanslaşdırmaq və bu problemə son qoymaq üçün İran toplumunun yeni üzvlərinə, yəni qulamlara yönəldi. Şah Abbas yeni gətirilən bu kölələrdən tamamı hökumət tərəfindən maliyyələşdirilən sayları 37 minə çatan qulam ordusu qurdu. Bu artıq Səfəvilərdə hərbi inhizara sahib olmadıqları üçün Qızılbaşların hökumətdə sahib olduqları gücü mühüm dərəcədə azaltdı. Qonşu Osmanlı İmperiyasının yeniçərilər kimi bu qulamların da əksəriyyəti fəth və kölə ticarəti ilə İrana kütləvi şəkildə gətirilmiş, din dəyişdirib İslama keçmiş olan gürcülər, çərkəzlər və ermənilərdən ibarət idi. Bunlar həmçinin sarayda və mülki idarə etmədə xidmət edirdilər. Şah Abbasın hakimiyyəti altında bu yeni qruplaşma ölkənin ayrılmaz bir parçası halına gəldi və mühüm hökumət vəzifələrində xidmət etməyə başladılar. İlk olaraq 2-ci Səfəvi şahı 1-ci Təhmasib öz dövlətinə və qonşu Osmanlıya baxaraq dövlətə təhlükə yaradan qrupların ləğv edilməsinə çalışmışdı. Bu səbəblə Şah Təhmasib 1540 ilə 1555 illəri arasında Qafqaza bir neçə səfər təşkil edərək əsgərlərinə döyüş təcrübəsi qazandırdı və çox sayda xristian, çərkəz və gürcü kölələr ələ keçirdi. Bu kölələr Səfəvi hərbi qulam sisteminin təməlini yaradacaqdı. Bu kölələr yaradılmasında və istifadə edilməsində qonşu Osmanlı İmperatorluğunun yeniçərilərinə bənzər bir rol oynayacaqdılar. Bu qədər çox sayda gəlmələri toplumda Qafqazlardan ibarət yeni bir qruplaşmanın yaranmasına yol açdı. Hər nə qədər ilk kölə əsgərlər Şah Abbasın hökmdarlığına qədər təşkilatlanmasalar belə, Şah Təhmasibin dövründə Qafqazlılar xanədan ailəsinin, hərəmin, mülki və hərbi idarənin mühüm üzvləri halına gəlmişdilər. Babasının yolunu uğurla davam etdirən Şah Abbas toplumdakı Qafqazlıları təşviq etməyə qərar verdi. Çünki iqtidarını qızılbaşlara qəbul etdirməsi halında mütləq hökmdarlığını möhkəmləndirəcəkdi. Sadəcə Şah Abbasın hökmdarlığı dövründə 200 minə yaxın gürcü, 10 minlərlə çərkəz və təxminən 300 min erməninin Qafqazdan İrana köçürüldüyü təxmin edilir. Bunlar qulamlar ordusu daxil olmaqla dövlətin yüksək səviyyəli vəzifələrində xidmət göstərirdilər. Qafqazdan sürgün edilənlərin bir çoxu da İranın müxtəlif bölgələrinə yerləşərək sənətkar, fermer, tacir, əskər, general, vali və kəndli halına gəldi. Qulam ordusunun adı isə Qulamani Xasse-i Şərifə, yəni tacın qulluqçuları olaraq adlanırdı. Təhmasib dövründə sayları bir neçə yüz nəfərdən ibarət olan qulam əskərləri indi 40 min nəfərə yaxın bir ordu idilər. Şah Abbas daha sonra Qızılbaş vilayət valilərinin saylarını azaltdı və Qızılbaş valilərini sistematik olaraq başqa bölgələrə köçürdərək yerli xalqla bağlarını qopartdı və güclərini azaltdı. Onların yerini isə şaha bağlı qulamlar aldı. 1595 ilinə gəlindikdə bir gürcü olan Allahverdi xan Səfəvilərin ən zəngin əyalətlərindən biri olan Fars əyalətinə vali olaraq təyin edildiyində dövlətin ən güclü adamlarından biri halına gəlmişdi. Gücü bütün silahlı qüvvələrin ali komandiri olduğu 1598-də zirvəyə çatdı. Qulam sistemi sadəcə şahın rəqib qızılbaşları və İranlıları nəzarət altına almasına şərait yaratmaqla qalmadı. Eyni zamanda qısa zamanda büdcə problemlərini də həll etdi. Qızılbaş rəisləri tərəfindən idarə edilən əyalətlərin gəlirləri artıq dövlətin xəzinəsini dəstəkləyirdi. Artıq hökumət nümayəndələri vergiləri toplayıb birbaşa dövlət xəzinəsinə göndərirdilər. Hərəmdə də çərkəzlər və gürcülər sürətlə türkmən qrupların yerini aldılar və meritokratiyaya dayalı Səfəvi bürokratiyasının yaranmasında böyük rol oynadılar. Lakin Səfəvi bürokratiyası və Səfəvi dövləti sarayında sayları getdikcə artan gürcü və çərkəzlər iqtidar üçün qızılbaşlarla rəqabətə girdilər və bunun sonunda saray intriqalarına qoşuldular. Bu rəqabət şahın cariyələrinin öz oğullarını taxta çıxarmaq üçün bir-birləri ilə rəqabət etməsinə şahid oldu. Bu rəqabət Şah Abbas və xələfləri dövründə daha da artdı və xanədanı xeyli zəiflətdi
Şah Abbasın öz oğlu və Vəliəhd şəhzadəsi Məhəmməd Baqir Mirzə bir neçə öndə gedən sərkəzin daxil olduğu məhkəmə intriqalarına qarışdı və bunun nəticəsində Şah Abbasın əmri ilə edam edildi. Qulam sistemi Səfəvilər dövründə dövlətin ayaqda qalmasına kömək etsə də, daha sonralar yeni kölələrin gətirilməsində çətinliklər baş göstərəcək və bu sistem öz effektini itirəcəkdi. Hər şeyə rəğmən, hökumətdəki bu üçüncü qüvvə Qacar xanədanlığının dağılmasına qədər davam edəcəkdi. Şah Abbasın Osmanlı və özbəklərlə qarşı-qarşıya gələ bilməsi üçün ordunun yeniləndirilməsi lazım idi və bunun üçün 10 ilə ehtiyac var idi. Bu dövrdə Osmanlılar və özbəklər Səfəvilərdən geniş torpaqlar aldılar. Qızılbaşlar tərəfindən təmin edilən ənənəvi feodal döyüşçülərin yanı sıra minlərlə qulamdan və çox daha az ölçüdə İranlılardan ibarət daimi bir ordu yaratdı. Yeni ordunun sədaqəti yalnızca şaha idi. Yeni ordu tüfənglər və digər silahlarla təmin edilmiş, o dövrün ən böyük süvariləri sayılan 15 minlik süvari birliyi, 12 minlik tüfəngçiyan və yenə 12 minlik topçuyan adı verilən topçu birliklərindən ibarət idi. Ayrıca Şah Abbasın Qafqaz qulamlarından ibarət şəxsi qvardiyası 3000-ə çıxarıldı. Şah Abbas bir döyüşdə 500 topu meydana çıxara biləcək qədər əlindəki top sayısını böyük ölçüdə artırdı. Sərt bir disiplin yaratdı və talan ciddi şəkildə cəzalandırıldı. Şah Abbas həmçinin bir neçə Avropalı elçinin hərbi tövsiyələrindən də yararlandı. Xüsusilə Essex qrafının elçiləri olaraq 1598-də gələn İngilis səyyahlar Antony və Robert Shirley qardaşlarından. 1600-cü ildən etibarən Səfəvi dövlət adamı Allahverdi xan Robert Shirley ilə birlikdə ordunun yenidən təşkil edilməsini öhdəsinə aldı. 1590-larda Şah Abbas İranın əyalət valilərini vəzifədən almaq üçün hərəkətə keçdi. Gilanın yerli idarəçisi əslən Zeydi şiəsi olan Əhməd xanın qızını oğlu Məhəmməd Baqir Mirzəyə istədi. Əhməd xan isə qızının yaşını bəhanə edərək qəbul etməyincə 1592-ci ildə yaxın adamı Fərxad xan Qaramanlını Gilanı istila etməyə yolladı. Əhməd xan İranın şimalında Gilanda yerləşən vassal dövlətlərdən biri olan Biyabiş hökmdarı idi. Məşhur Əlamut qalası burada yerləşirdi və bir vaxtlar asasinlər buradan fəaliyyət göstərirdilər. Səfəvi ordusunun qızılbaş olan son ali komandiri Fərxad xan buranı fəth edib Deyləmi Səfəvi dövlətinin bir parçası etdi. 1593-də Gilanın digər bir vassal dövləti Rüstəmdarın Baduspanit hökmdarı 3-cü Cihangir Şah Abbasın sarayına getdi və torpaqlarını ona təhvil verdi. Həyatının geri qalanını isə Şah Abbasın ona verdiyi Sabehdəki bir malikanədə keçirdi. 1597-də Şah Abbas Lurların Xurşidi hökmdarı Şahverdi Abbası edam etdirib, buranın muxtariyyətinə son verdi. Şah Abbasın yeniləndirilmiş ordusu ilə ilk səfəri Xorasanı işğal edib, vilayəti talan edən özbəklərə qarşı idi. Aprel 1598-də hücuma keçdi. Əyalətin iki əsas şəhəri olan Məşəd rahatlıqla geri alındı. Ancaq özbək lideri Din Məhəmməd xan digər əsas şəhər Heratın divarları arxasında amanda idi. Abbas, böyük babası Şah 1-ci İsmailin illər öncə etdiyi kimi, saxta geri çəkilmə edərək özbək ordusunu şəhərdən çıxarda bildi. 9 avqust 1598-də Özbək xanının yaralandığı və birliklərinin geri çəkildiyi qanlı bir döyüş baş verdi. Özbək xanı geri çəkilərkən öz adamları tərəfindən öldürüldü. Ancaq döyüş əsnasında Qızılbaş Fərhad xan yaralandıqdan sonra qaçmış və daha sonra qorxaqlıqla ittiham edilmişdir. Yenə də Şah Abbas onu əfv edərək Herata vali olaraq təyin etmək istəsə də, Fərhad xan bunu rədd etdi. Fərhad xanın kibirli rəftarı və xəyanət şübhəsi səbəbilə Şah Abbas onu edam etdirdi. Bundan sonra Səfəvi ordusu ali komandanlığına Qafqaz əsilli Allahverdi xan gətirildi. 1599-a gəlindiyində Şah Abbas sadəcə Herat və Məşədi fəth etməklə qalmamış, eyni zamanda Bəlxə qədər irəliləmişdi. Lakin bu qısa ömürlü bir zəfər olacaqdı. Belə ki, Xivə xanlığının yeni hökmdarı
Baqi Məhəmməd xanın Bəlxi geri almağa çalışması və Şah Abbasın birliklərinin hələ düşmənə rəqib olmadığını başa düşməsi üzərinə sonunda bu fəthin bir qismi ilə yetinməli oldu. 1603 ilinə gəlindiyində Səfəvi topçularının çoxunun itirilməsinə rəğmən sərhədlərdə sabitlik yaranmışdı. Şah Abbasın şimal-şərq sərhədi hələlik etibarlı idi və diqqətini Osmanlılara çevirə bilərdi. Şah Abbas Xorasandan geri dönərkən paytaxtı Qəzvindən İsfahana daşıdı. 1602-ci ildə Bəhreyn hakimi Rüknəddin Məsud Portuqalların himayəsində olan Hörmüz hakimi Firuzşahdan qorunmaq üçün Şah Abbasdan kömək istədi. Şah fürsətdən istifadə edərək bu vəzifə üçün ən güvəndiyi adamı Fars hakimi Allahverdi xanı Bəhreynə göndərdi. Allahverdi xan Bəhreyni Səfəvi torpaqlarına qatdı. Bundan sonra Portuqallar və Hörmüz hakimi Firuzşahın qüvvələri Bəhreynə hücuma keçsələr də məğlub edilərək geri çəkilməyə məcbur oldular. Çünki Portuqalların Bəhreyni Səfəvilərdən almağa yetərincə gücləri yox idi. Lakin Bəhreyni təhlükəsiz saxlamaq üçün Səfəvilər Hörmüzü də ələ keçirməyə məcbur idilər. Səfəvilər hələ əzəli rəqibləri Osmanlıları torpaqlarından ata bilməmişlərdi. Osmanlı səfirinin həyasız bir tələbi üzərinə şah onu tutturub saqqalını qıxdırdıqdan sonra Konstantinopolisdəki sahibinə göndərdi. Bu əslində bir müharibə elanı idi. Şah Abbas 1603 tarixində səfər hazırlıqlarına başladı. 14 sentyabrda İsfahandan hərəkətə keçən şah 17 sentyabrda şimaldakı Kaşana çatdı. Bu şəkildə saraydakı Osmanlı casuslarına Azərbaycana yox, Məzəndaran üzərinə yeriyəcəyi yalanını yaydı. Buradan isə Qəzvinə yeridi. Ərdəbil və Qəzvin valiləri də birlikləri ilə birlikdə ona qatıldılar. Buradan hərəkətə keçdikdə Osmanlılar Şah Abbasın hədəfinin Təbriz olduğunu başa düşdülər. Nəhabəndi müqavimətsiz azad edən Şah Abbas 26 sentyabrda Təbrizə çatdı. Mənbələr şəhərdə Osmanlıların 5000 tüfəngçisi, 200-ə yaxın müdafiə topunun və 10 il kifayət edəcək qədər ərzağın olduğunu bildirir. Bununla birlikdə bu əsgərlərin bir qismi Səfəvilər tərəfinə keçmiş, Salmaz Sancaq bəyi Qazi bəyi cəzalandırma hərəkatına qatılmaq üzrə Təbriz xaricində idi. Osmanlı birliklərinin 1585-də Təbrizi işğal etmələrindən bəri şəhər böyük dağıntıya uğramış, əhalinin böyük bir hissəsi şəhərdən köçmüşdü. Zaman içərisində sabitliyin yaranması ilə birlikdə onların bir hissəsi geri dönsə də, yerli xalqın əksəriyyətini təşkil edən Azərilərin şiə simvolları işlətmələri qadağan edilmişdi. Səfəvi ordusunun gəlişindən xəbərdar olan yerli xalq şiəliyi simvolizə edən çalmalarını taxdılar. Xalqın coşqusunu fərq edən Osmanlı qarnizonu qalaya çəkilməyə başladı. Şah Abbas əvvəlcə xüsusi təlimli əsgərlərindən bəzilərini tacir qiyafəsində şəhərə sızdıra bildi. Bu əsgərlər qaladakı qarnizonun xəbəri olmadan şəhərdəki gözətçiləri öldürdülər. Daha sonra bu əsgərlər qalanın qapılarını açaraq Şah Abbasın 6000'lik seçkin birliklərinin hücumuna şərait yaratdılar. Qalanın komandiri atası Əli Paşaya xəbər göndərib yardım istədi. Səfəvi ordusunun Təbrizdə olduğunu xəbər alan və Qazi bəy üzərinə səfərdən dönən Əli Paşa, Naxçıvan və Axıska valilərinin də öz birlikləri ilə birləşib şəhərə geri dönməyə çalışarkən 28 sentyabr 1603 tarixində Təbrizin şimal-qərbindəki Əzbənd bölgəsində Səfəvilərlə qarşılaşdılar. Osmanlı komandiri Əli Paşa Səfəvi ordusu üzərinə hücuma keçdi. Lakin bu hücum Səfəvilər tərəfindən geri püskürtüldü. Əks hücuma keçən Zülfüqar xan liderliyindəki Səfəvilər Osmanlı ordusunu məhv etdilər. Osmanlılar tərəfindən verilən itkilər arasında Təbriz valisi Əli Paşa, Naxçıvan valisi Mahmud Paşa və Axıska valisi Xəlil Paşa da var idi. Bu məğlubiyyət də Osmanlı dövlətinin bölgənin müdafiəsi üçün ayırdığı birliklər zərərsizləşdirildi. Məğlub edilən birliklərin arasında Axıska və Naxçıvan vilayətlərinin müdafiəsindən məsul əsgərlər də olduğu üçün həmin bölgələrdə müdafiəsiz qalmış oldu. Bu qələbə nəticəsində Təbrizdəki qarnizona yardım gəlmə ehtimalı qalmadı
və 21 oktyabr 1603-də 30 günlük mühasirədən sonra Osmanlılar təslim oldular. Yerli Azəri xalqı 1585 işğalında dağıdılan Təbrizin qisasını almaq üçün Osmanlı əsgərlərini öldürüb başlarını nizələrə taxdılar. Bu qələbə Səfəvi dövlətinin qurucusu Şah İsmailin tas taxtığı və dövlətin ilk paytaxtı olan şəhərin azad edilməsindən dolayı Səfəvi şəhərlərində böyük sevinc yaratdı.